сезімлер, шоқталмаған мараклы қонақлар. Әр сөзіміз там сәмімі олар, дүния тәбі, дейіншәй өз сөзім. Қошыл біз әлі шағын ол өзім, әр эксклюзив, бұлда сәсләр, там сәмімі бізім сөбәтлер. Hər bir evin qonağıdır, Azərbaycan sayağıdır. Qonaqları mənalıdır, Samir ilə Tam Səmimi. Hər gün verir ruha qida, şeir muğam o da burada. Yayımlanır bu dünyada, Samir ilə Tam Səmimi. Məskən salıb hər bir qəlbə, adı gəzir dodaq dildə. Başlanğıcı tam 12-də Samir ilə Tam Səmimi. Baxan bir də baxmaq istər, baxır qoca həm də gənclər. Ümütsüzə ümüt verər, Samir ilə Tam Səmimi. Samir ilə Tam Səmimi. Əziz tamaşaçılarımız, xoş gördük hər birinizi. Yenə gəldik bu qarlı, şaxtalı deməyək, amma elə qarlı. Sılı qarlı da, indi örgəşməmişik, qar görən kim deyirik, vay, qar yağdı. Həqiqətən, indi Rusiyada olsaq, orada qar elə həmişə var, özdə nə cür qarlar vardı orada. Buradakı qar elə belə qardı, yalancı qardı. Amma yenə də düşürük onun təsirinə ki, qar yağdı. Nəsə tıxac olacaq, qar yağdı, nə bilim, işıqlar sönəcək, qar yağdı, hava evdə istiri olmayacaq. Belə bir təsəvvür var nədənsə bizdə, amma şükür ki, bugün hər şey öz qaydasındadır və inşallah ki, hər şey də gözəl olacaq, çünki həvəslə gözləyirik bu qarı. Bax belə, Müşfiq, sənə deyəsən qar lazımdır. Qar lazımdır sənə? Lazımdır, yaxşı. Gətirərəm sənə bu qarı, yığaram, hamısını gətirərəm sənə. Bax belə, deməli, əziz tamaşaçılarımız, hər vaxtınız xeyir olsun. Bu günləri çox əhval ruhiyyəliyəm, bilmirəm nəyə görə, çünki dostlarımı görmüşəm bəlkə ona görə. Bəlkə bilmirəm nədəndirsə, əhval ruhiyyəm çox yaxşıdır. Əslində, dünən də çox yaxşıydı. Dünənləri Cavad Rəcəbov, əməkdar artist Günzalə Əliyeva proqramımız olduqca maraqlı söhbətləri ilə, ifaları ilə qonaq oldular. Bugün məncə ondan da maraqlı olacaq, çünki çoxdan da studiyamızda olmayan insanlar, amma onlar mənim ürəklərimdədirlər hər ikisi. Çox istəyirəm onların hər ikisini. Əslində, mənə də bu sənətdə dəstək olan, müəyyən mənada dəstək olan xanımdır. O insan istəyir, nəsə eləsin, bax, o məqamlarda. Ürək dirəyin özü ilə insana böyük bir şeydir. Nəsə, geyimimə görə təşəkkür edim, sonra qonaqlarımı dəvət edəcəm. Zozandan geyinib keçinmişəm, 050-055-302-17-17 əlaqə telefonlarıdır. Saç düzümümə görə karizmada çalışan usta mirimizə təşəkkür edəcəm. Onu da əlaqə telefonunu indi sizə təqdim edəcəklər. Təşəkkürlər usta mirimizə. Hürmətli tamaşaçılarımız, proqramımıza dadlı, ləzzətli, həm də hədiyəli masla dovra yağlarının 2 ay ərzində 11 kilo artıq çəkidən azad olmaq istəyənlər üçün kondiyetin həm dadlı, həm ləzzətli, həm də hədiyəli rekord məhsullarının, o cümlədən silik plastirin maye divar örtüklərinin Avesta qrupun
Avista Group bilirsiniz ki, meyvə tinklərini Azərbaycana Amerikadan birbaşa gətirir və bütün belə deyək də o keyfiyyətli meyvələrin, meyvə tinklərinin, meyvə ağaclarının Azərbaycanda salınmasında bilavasitə yardımcı bir şirkətdir Avista Group-un və o cümlədən Yeni Sarayın sponsorluğu ilə siz bizə baxırsınız. Təşəkkürlər sponsorlarımıza. Qonaqlarımı dəvət edin, bilirsiniz ki, həftəmizin bu günü həm maraqlı söhbətlərimiz olur, həm burada həkimimiz olur, çox məsləhətləri olur həkimimizin. O cümlədən gözəl ifalar olur. Nə istəyirsinizsə burada var bir sözlə. Amma siz SMS-ləri yaddan çıxartmayın. Yazın bizə göndərin. 88-72 Azərbaycanımızın bütün bölgələrindən aktivdir. O cümlədən digər nömrələrimiz də var ki, xarici ölkələrdən proqramımızı arayıb axtaranlar buyursunlar. WhatsApp nömrəmizlə bizim də əlaqə saxlasınlar. Belə, dəvət edirəm qonaqlarımı. Elə ilk olaraq dəvət edəcəm. Həkim Mətanət xanım. Buyursun. Mətanət xanım, sabahınız xeyir olsun. Buyurun, əyləşin. Necəsiniz, nə var? Yox. Rahat, bax orada əyləşin. Çünki qonaqlarımız da var. Yaxşısınız? Aha. Sujitlərimiz də var. Məhsuldarlığı görür. Görsənir. Gələnlər, gedənlər varmı? Xəstəliklərdən əziyyət çəkən bəli. İnsanlar gəlirlərmi? Maraqlı diaqnozlar da tapılır, bəli. Tapılır, bəli. Kömək edirsiniz? Bəli, bacardığım qədər. Bacardığınız qədər. Sizin telefon nömrəniz də efirimizdə var. Demək, dəvət eləyəcəm digər bir qonağımı. Siz orada oturun ki, mən sizdən üzbə surat rahat danışmayım. Buyurun. Bax orada. Bəli, bəli, bax orada. Üzbə surat buradan dayanım, sizi rahat görə bilim. Mən dəvət eləmək istəyirəm bura həmkarımı. Həmkarımı dəvət eləmək istəyirəm. Maşallah, o Azərbaycan televiziya aləmində çox peşəkar bir insandır. Aparıcı kimi sevilən bir simadır. Əslində sözünü deyə biləcək qorxusuz, ürküsüz bir aparıcıdır. Onu çox istəyirəm. Amma onu tanımaq lazımdır. Həqiqətən, tanıdığım üçün bəzən onun danışıqlarına baxana deyirəm ki, yox, bu o deyil. Bu danışır. Danışır. Deməli, səbəb var da, adamı danışmağa məcbur eləyən səbəblər var. Əslən, onu tanımaq lazımdır. Tanıyandan sonra adam əl çəkmir ondan ki, adam belə dost ola, doğması ola, yaxın ola. Söhbət Vüsalə xanım Kərimovadan gəlir. Vüsalə xanım, gəlin. Mənim əziz dostum. Sabahınız xeyir olsun. Əyləşin, bax burada. Necə? Hə, yox, orada elə əyləşin, orada yaşarın. Yaşarında, hə? Hə, olsun. Necəsiniz, nə var, nə yox? Sağ olun, siz necəsiniz? Mən yaxşı, sizi gördüm, əla oldum. Qəşəng sözlər mənim haqqımda. Qəşəng demədim, onları dedim. Bu əhvalım da qalxdı. Təşəkkür eləyirəm buna görə. Yaxşı, zəifləmişsiniz, hər şey yaxşılığa doğrudur. O, qadınlar üçün deyilən ən gözəl sözdür və o sözü hansı kişi deyirsə, qadınların üzü gülür. Yox, bəlkə də efir sizi biraz kilolu görsədir. Çoxdan görmürdüm sizi. Əslində, Samir, efirdə olduğun üçün daha yaxşı bilir, efir adamları bunu daha gözəl bilirlər ki, efir ən az adamın bir heç olmasa 7 kilo, 10 kilo çəki artıq göstərir. Bəzən görsən ki, insana yaz ki, sən biraz arıqla da, ümumiyyətlə o gün mənə yazmışlar ki, sən bir 8 kilo arıqla məncə. Mən də fikirləşdim ki, 60 kiloyamsa, 8 kilo arıqlasam, məndən heç nə qalmayacaq. Hətta 8 kilo. Məsləhət görmədim özümə. Biz eləmişsən. Yox, mən çoxdan edə görüşmürdüm. Sən ən axırın zəfə biz Aşıq Nami gün, ad gündə, onda belə ötəri gördüm sizi. Ondan da öncə maşın şovdan izləyib, baxırdım. Ona görə burada gördüm, yəni mən burada belə kəşf eləmirəm. Gördüm, çox arıqlamışsınız. Çox zəifləmişsiniz. Dəvət edək qardaşımızı, gəlsin. İfası ilə dəvət edək, yox hələ, ifası olmasın. Yəni, qardaş təlavatdır qardaşdır da, yəni dəyişilməyən bir insandır. Yəni, münasibəti dəyişilməyən, danışığı dəyişilməyən adam var ki, biraz, məsəl üçün, var bu sənət aləmində tanınandan sonra, biraz üzdə olandan sonra, ora-bura məclislərə getdikdən sonra, deyir, əşi, məndən yoxdur, mən bir dənəyəm. Əslində, bilirsən ki, səndən yoxdur. Qoy, elə də olsun. Amma insan insana özü özünə bu şeyləri demək və bu şeyləri özü şəxsən qıraqdakı insanlara yansıtmaq çox pis görsədir və
o qıraqdakı insanlar axı insanı qaldıranlardır. Onların gözündən düşdünsə və heç vaxt qalxa bilmirsən. Ona görə bu qardaşımızı çox istəyirlər ki, sadədir. Yəni, əsas bu məsələnin sözüm tərəfi budur. Söhbət Yaşardan gedir. Həmişə Yaşar qardaşım. Necə sən Yaşar? Gəl. Əyləş orada. Nə var, nə yox, nə tərsən? Yaxşıyam, çox sağ olun, minnətdaram. Siz necəsiniz? Salamlayıram sizləri. Hanımı salamlayıram. Efir qarşısında bizi izləyənləri salamlayıram. Sabahınız xeyir olsun. Fikirləşirdim ki, yəqin bunlar gecikə bilər. Amma dedim, sonra dedim ki, Yaşara, hə, ola bilər. Yaşar gecikə bilər. Amma Visale televiziyada çalışdığına görə biləm ki, o vaxtında ən son məqamda gəlib çatmalıdır bura. İşlər yaxşıdır, Yaşar. Yaxşıdır, şükür Allah. Çox sağ ol, yaxşıdır. Çoxdan da istəyirdim sənə verişmə gəlim. Aha. Biz bu haqda danışırdıq səndən. Sadəcə olaraq, vaxt, imkan biraz... işlərin çoxluğu yeni ərəfəsidir deyə biraz bağışda ki, sənin verişə gec gəlib çıxmışam. Yaxşıdır işlərin. Hər şey əladır. Baxıram, Instagramından izləyirəm. Görürəm, maşallah, ən belə samballı məkanlarda olursan. Də, Samir, mən bir şey deyim. Yaşarın Instagramını izləyəndə onun işinin yaxşı olduğunu görmək olmur. Çünki Yaşar getdiyi 5 yerdən bir dənəsini zülümlə paylaşarsa, buna da şükür. Onu ki, bu sayı gibi paylaşıram. Yaşarın işinin yaxşı olmasını bilmək üçün mənim səhifəmi izləmək lazımdır. Aha, Visali Kərim olar. Yaşar Cəllovunu sevəm, əslə bir sağ kərim var. Ümumiyyətlə, toylardan şəkil qoymurdum. Fikirləşirdim ki, deyəcəklər ki, buna bax, o bir sürü rustan risofqalıq eləyir, gedir. Orada, burada... Çox müğənilər deyir ki, gözə gəlirik. Məsələn, Niyamərdin Səlami deyir, ay, paylaşmıram. Paylaşandan sonra gözə gəldim, toylarım qurudu. Düz deyir, düz deyir. Əslə, düz deyir, var, var. Ola bilər. Ola bilər, yox, əslində var. Mən biraz ona inanıram, göz nəzərə inanıram. Ona görə hesab edirəm ki, o göz nəzər var. Baxır ki, insanlar, səni izləyən insanların eləsi bilmirsən, hansı-hansı gözlə baxır sənə. Və belə bir şey var, deyir ki, insanı istədiyindən də ona gözün dəyə bilər. Yəni, heç kim demir ki, kimlərsə istəmədi, ona görə oldu, amma istəkdən də ola bilər. Sonra bir işinə mən rastlaşıram, çox restorandan şəkil qoyanda ki, yəni hər gün işləyirəm, səndən borc istəyənlərin sayı çox alır. Yəni, onlara yox deyə bilmirsən, bilirsən ki, verirsən, pulun batır, o heç, amma yox deyə bilmirsən, yox deyən kimdə deyir, əbəs... Maşallah, özə borcu istəməmişdən qabaq deyir, maşallah işlərin qəşəkdir, baxıram, sevinirəm, restoranlarda gündə, əlaq, qardaşımsan, mənim işlərim var. Demək, bu hamının yaralı yerdir. Dünənləri bir ailədə oturmuşuq. Bir, iki, üç insan var ki, tutaq ki, bax, məndə də belə şey olur. Mən deyiblər ki, Samir, mənə tutaq ki, bu qədər, indi hamı, heç kim pulu yerdən qazanmır, hamının ailəsi, uşağı, bacısı, qardaşı, çevrəsi, yəni bacardığın qədər hələ güc bəla ilə bunlara yetirə bilirsən də. Məsələn, bir iki, üç nəfər, bir laf dəqiq desəm, insanlar var ki, mənə başqa-başqa vaxtlar deyir ki, mənə filan qədər pul lazım, 10 gündən sonra qaytaracam. Dünən üçünə də SMS yazmışam telefondan. Sonra fikirləşdim ki, atalar bunu düz deyib, verib, pis olana qədər verməyib, yaxşı olasan. Adam deyəndə də adam baxırsan ki, mən buna yox deyə bilmərəm, bunun ehtiyacı var bu dəqiqə buna. Heç olmaq bir adama arada salam yazır, elə burca qədər idi hər şey. Bilirsən, salamı da kəsir, sağ olu da kəsir. Sabah sən istəyəndə pul pis olursan. Olursan pis adam. Çox pis şeydir, çox. Borç verib borcu almayın, çox pis şeydir. Mən o günü indirəm, 500 manat istəyəndə 100 manat verirəm, deyirəm, bağışladım. İstəmirəm, verəm onu sənə. Hə, bağışladım. Yəni, mən səndən pul istəməyəcəm. Yəni, zəng eləməyə bilərsən, mən axtarmaya bilərsən. Səndən pul istəyənlərin sayı çox alacaq, qəbərin olsun. Yaşar! Daha gözəl versiyadır. Axtarmaya bilərsən mən. Amma düzdür, var üzrünə salıb, illərdəndir məndən o pul istəyənlər var. Mən bilirəm o pulları hansı yerlərə xərclənir. Ona görə də verirəm. Versən. Hə, bilirəm, bir-iki nəfərdir. Bilirəm ki, hara xərcləyirlər. Və günah olar, pis əziyyətdə qalarlar. Pis olacaqlar. Daha gedib məndən, yəni, mən onun üçün belə hörmətli insanamsa, gedib məndən pis bir insandan istəyə bilər. Mən onları fikirləşərək, məsələn, çox insanlara... Göründü nə üçün lazımdır o? Hə, yəni, yaxşı məsələləri istifadə eləmir, amma sadəcə olaraq bilirəm ki, mən ona verməsəm, o gedib onu... Başqa bir şey eləyə bilər. Axmaq bir insandan istəyə bilər. Yəni, çox istədiyin üçün, Allah yürəkdə Şir bürcü üçün mənim ürəyim gedir, şəxsən. Mənim üçün şir bürcü qədər mənə yaxın, ruhuma yaxın bürcü yoxdur.
Şirbürcü qədər. Bəli, bürcülər hamısı gözəldir, amma mən şirbürcünü çox istəyirəm. Yəni, mənim bu 28-29 illik təcrübəmə görə ətrafımda olan nə qədər ki, şirbürcündə olan insanlar var, olan heç birinə mənim bu vaxta kimi münasibətim körlanmayıb. Körlanmayıb. Yəni, dalaşmamışam, yəni sözüm səhv gəlməyib. Başqa bürcülər var ki, mən onlarla məsələn, anam balıq bürcüdür, əqrəblərlə, mən deyim də, əqrəblərlə mən əqrəbi kəşf eləmişəm Vüsalə xanımla. Vüsalə də əqrəbdir. Əlbəttə, əqrəbin şahıdır, şahı. Sən əqrəblərdən də əqrəbsiz qardaş. Əqrəbləri sevmir əslində. Durdum. Əqrəblərlə həmişə dalaşır, əqrəblərlə düz gəlmir heç vaxt. Balıqlar anam balıq bürcüdür, anamla mənim fikirlərim heç vaxt üst-üstə gəlmir. Amma mən axırda anamın fikrinə gəlib çıxıram ki, anam düz deyirdi. Əqrəblərlə heç vaxt yola gedə bilmirəm, çünki əqrəblər, daha doğrusu mənim həyatımda tanıdığım əqrəb yeganə Vüsalə xanımdır ki, yəni dərindən tanıdığım xarakterinə bələd olduğum insan Vüsalə xanımdır ki, əqrəb bürcündə olan insanlar çox emosional olur, həm də çox insanı, əgər onun dəyərlisidirsə, ona çox, həddindən artıq çox dəyər verir. Samir çox gözəl bilir, çünki Samir özü də əqrəb. Həddindən çox dəyər verir. Əqrəblərdə orta faiz yoxdur, ya 0, ya 100%. Mən də öyrəşməmişdim şov biznesdə. Ya bir adam üçün varsan, ya da yox. Mən də öyrəşməmişdim şov biznesdə o dəyər, həddindən artıq dəyər verir. İnsan necə ola bilər? Məsələn, mənim evdə deyirlər ki, bu dəqiqə kəsib atırsan, bir əli bir qoq alsan, gör nə olacaq, nə tər olacaq, ya hə, ya yoxdur. Çox konkret bir işlər. Mən bir dənə dünənləri Vüsalə xanım müsahibəsində bir şey çox bəyəndim, dünənləri müsahibəsində. O barədə danışma, danışacaq. Mən başqa şey özüm haqqında deyəcəm ki. Yox, yox, bilirəm, özün haqqında. Mən baxdım o müsahibəyə dünənləri, girdim, izlədim. Bir şey mi var? O deyir, yox, mən də baxdım, danışacaq o barədə. Əslində, tamaşaçılarımız, maraqlı söhbətlər var burada. Ona görə doğma kanaldan ayrılmayın. Yaşardan gözəl ifalar olacaq. Mətanət xanım da sizə müayinələrdən danışacaq. Gözə nəzərə vəsələyə inanırlar. Görə həkimlərə inanırlarmı, inanmırlarmı? Ümumiyyətən, həkimlə münasibətlər necədir? Amma Yaşardan ifamız olsun, daha sonra davam edəcək. Gəl, Yaşar.
həmişə yaşar, həmişə yaşar, yaşar. Yaşar çox pozitiv bir oğlandır. Yəni, üzünə baxanda adamdan biclik tökülmür. Var adam ki, üzünə baxanda heç danışmırsan, kəlmə ki, üzündən biclik tökülür, əlləm qəlləmlik tökülür. Var belə insan. Yaşara baxanda ona bir uşaq saflığı var. Dünən də bax, inan mənim səmiyyətimə. Evdə şəkillərə baxıram, evdə uşaqlarla danışıram. Deyirəm, Yaşarın üzünə baxanda onda bir uşaqlıq var elə bir içində. Elə bir ki, böyümüyü, belə uşaq qalıb. Bu şeylər var səndə, Allah həmişə səni var eləsin. Üzərə xanım, dediniz ki, gözə inanıram. Nəfsə inanıram. Həkimə necə? İnanırsınız? Həkimə daha çox inanıram. Əslində, yaxşı həkimlərə əlbəttə. Çünki mən Türkiyə çarələrə inanmıram. Türkiyə çarəyə inanmıram. Yəni, Türkiyə çarəyə inanmırsınız? İnanmıram. İnsanın bir yanı ağrıyırsa, bəs həkimlər nə üçündür? Bunun dərmanı var, bunun ilacı var, bu bir çarəsi var yəni. Türkiyə çarə inancdır sadəcə. Kimsə buna inanırsa, o inancdan onun, necə deyim, ağrısı keçir, hesab edir ki, bu Türkiyə çarə buna dərman oldu. Yox, belə şey yoxdur. O müvəqqəti bir xarakter daşır. Amma mən Türkiyə çarəyə daha çox inanıram. Ola bilər. İnsanlar Dava dərmandan qorxuram. Və xeyrin də görürəm, bilmirəm, xeyrin də görürəm, demirəm həkimə inanmayın. Yəni, o Türkiyə çarəyə də inanmayın. Mən sözün açığı son müddət ərzində bir dənə belə bir şey oldu, amma bu Türkiyə çarə deyil, fərqli-fərqli şeylərdir. Mən çox güclü şəkildə başım ağrıyırdı. Və yaxın qızlardan biri mən başımı masaj eləyə-eləyə nəsə 3-4 dua oxudu ard-arda. İnanırsınız, mən heç 2-3 saniyə keçmədi başımın ağrısı. Sırazı keçdi və mən təsəvvür edə bilmədim ki, necə belə alındı, necə başımın ağrısı dərhal keçdi. Yəni, onu bilmirəm təsadüf edimi. Ya doğrudan da o duaların elə bir təsiri vardı. Hə, həm onu oxuyan insanla qərib belə bir... Təsadüf olmaz məncə. Onun iki səbəbi var. Hər halda nəsə var idi orada. Səbəbi nə idi deyin? Siz daha yaxşı bilərsiniz. Yaxşı. Birinci Türkiyə çarədən deyək. Çünki bu doğrudan ağrı mövzudur. Ümumiyyətlə, nə isə müalicə eləmək üçün birinci diaqnoz qoymaq lazımdır. Nəyi müalicə eləyirəm? Türkiyə çarə məşğul olan insanlar da belə həkim diaqnoz qoyandan sonra ona ot resepti yazmalıdırlar. Bu çox vacib bir şeydir. Ona görə bu dəqiqə ağır problemlər yaşayırıq. İkinci xanımla bağlı, ümumiyyətlə, mən həm də necə İslama bağlı bir insan olduğum üçün bunu iki saat, bir həkim kimi, bir də İslam nöqtəyi nəzərdən izah eləyəcəm. Çünki bu təhsikatını taxmışdı ki, Quranda şəfa var. Belə bir konkret duana şəfa əvvəllər, məsələn, Allahın buyurduğu surələri oxumaqla, əlini qoymaqla belə bir müalicə üsulları, o da yenə deyirəm, yüngül baş ağrıları, kiminsə müəyyən bir hissəsində yüngül diskonfort hissi, həqiqi xəstəliklərdən burada söhbət getmir. İkinci başını o masaj etdiyi də təbii ki, burada bioloji aktiv nöqtələr qıcıqlandırır, orada qan dövranı yaxşılaşır və hər tərəfli bir effekt yaranır. Əgər orada həqiqi xəstəlik olsaydı, təbii ki, keçməyəcəkdir. Bu müvəqqədə gərginlik ağrıları aradan götürür. Yorğunluq, gərginlik, spazm ağrıları aradan götürür. Həqiqi xəstəlikdə onlar effekt verə bilməz. Verə bilməz. Amma əsas tamaşaçılarımız çox sayda tamaşaçılarımızın istəyi ilə, çox sayda tamaşaçılarımızın ta bugünə qədər bizə yazdıqları o yazılarla, zənglərlə bağlı biz belə qənaətə gəldik. İnşallah yanvar ayının 16-sından artıq həftə içi bir gün, həftədə bir günümüz Seyfəddin Əsəd həkimimiz studiyamızda olacaq. Hər həftənin bir günü artıq ayın 16-sından start veririk. Seyfəddin həkimi görmək istəyənlər proqramımızda bundan sonra görəcəklər. Bax belə, biz bugünləri mayinələrdən danışırıq. Öncə bir xəstə haqqında məlumat vermək istəyirəm. Keçən həftənin 3-cü günü, ayın 3-ü bir tarixində... Həkimimizin əlaqə telefonu efirdədir. Bir tarixində mənə verilişdən sonra bir xəstə gətirdilər. 28 yaşında xanım idi. Xəstədə kəskin qusma, qarın nahiyəsində ağrılar və bayrı getməmək qəbzi var idi xəstədə. Və xəstə bir ay ərzində kəskin arıqlamışdı və qusuntunun xarakteri var idi. Yəni, xəstə hər axşam 7-8 radələrində qusur və qusundu kütləsində səhər, günorta, axşam qida qalıqları var idi. Bu, artıq həkimə məlumat verir ki, burada keçməməzlik var. Yəni, qida mədədən, 12 barma bağırsaqdan atılmır. Və
xəstənin hazırda əlində mənə müraciət edəndə zond müayinəsi, yəni EGDS müayinəsi var idi. EGDS müayinəsi təəssüf ki, çox elə bir şey yazıl vermirdi həkimə. Yəni refluks xəstəliyi mən keçən dəfə başa salmışdım ki, kardial qapaq bağlanmır və mədədə olan şirə qalxır qida borusuna və səhti gastrit, səhti duodenit. Yəni bu halı verə bilməzdi. Təbii ki, ona görə ilkin öncə fikrinə gəlir ki, bu xəstə təzə gəlibsin yəni. Bəli, keçən həftənin 3-cü günü, bəli. Hansı bölgəmizdən gəlir? Sumqayıtdı. Sumqayıtdan. Demək, burada məsələ nə gəlir ki, demək 12 barmaq varsa kənardan sıxılır. Nəyin hesabına sıxılır? Çünki bu cür EGDS-dən ilkin təsəvvür o yaranmalı idi. Ya damar sıxılması ola bilər, və yaxud da törəmə ola bilərdi. Və belə bir şübhəli müayinə diaqnozda təbii ki, təsdiq olunmalıdır. Biz onu trifazik KT-yə göndərdik. O da qarın boşluğu orqanlarını eyni zamanda damarları əhatə etməklə böyük bir müayinədir. Ciddi bir kompüter tomografiyasıdır. Xəstədə diaqnoz təsdiq olundu ki, burada superior, yəni yuxarı bağırsaq arteriya, müstəriq arteriyasının dartılması, sıxılması sindromu var. Biz onu göndərdik. Bu çətin bir cərrahi üsulu olduğu üçün həkim tapmaqda da bir qədər çətinlik çəkdi. O hazırda xəstə ayın 6-sında bir tarixdə, deməli Azərbaycan Tibb Universitetinin tədris cərrahi klinikasının ümumi cərrahi şöbəsinin professoru, müdürü Ramiz Mübariz Əliyev tərəfindən əməliyyat olundu və əməliyyat əsnasında nəinki kənardan damarların dartılması, eyni zaman 12 barmaq bağırsağın divarında törəmə aşkar olundu. 12 barmaq bağırsağın 3-cü segmenti böyük bir polifoz kütlədən ibarət idi. Bu hətta o qədər spazma getmişdi, EGDS-də belə düşməmişdi bu müayinə. Ona görə də bu xəstəni elə bir ki, əməliyyatın uzanması onun ölümünə qədər gətirə bilərdi. Xəstə hazırda kafidir, bu haqda sujeti hazırlamışıq. Sujet təqdim olunsun. Deməli, bir ağrı görən kimi, mədədə, ümumiyyətən, adam bizi görsün, deyilsin ki, sancılanmışam. Yəni, bu boş-boşuna deyil. Deməli, burada bir nəsə səbəb var ki, sancılanmışsan və yaxud... Məsələ var, bəzən görürsən ki, insanlar hər hansı bir sancı, yaxud da hansısa bir ağrı olanda bu təsadüfən bir yaxın adamında, qonşuda da olubsa və o hansısa bir dərmandan istifadə edibsə, dərhal deyir ki, mən o gün məndə də bu olmuşdu, mən bu dərmanı içdim, keçdi. Amma bunun diaqnozundan xəbəri yoxdur, onun. Elə hər, yəni, diaqnozu bilmədən... Mütləq mənada müayinə olmaq lazımdır. İnsan orqanizmi individual xarakter daşır. Hər kəsənin öz orqanizminə görə müalicəsi var və diaqnozu var. Onu öncə də müəyyənləşdirəndən sonra bunu etmək olar. Yazanda illərlə həkimə gəlmək həmin resepti təkrar edirlər. Belə hallarda olur. Vay, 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 vay. Tamam, sujet təqdim edəcəyik sizə. Əziz tamaşaçılarımız, xəstəliklərlə bağlı əziyyət çəkirsinizsə, ilkin müayinə etdirmək istəyirsinizsə, Mətanət xanımın əlaqə telefonu efirdədir. Ora baxın, ora zəng vurun verilişdən sonra. Mən SMS-lərə baxım, 23-70 yazır bizə göndərir. Salam Samir bəy, sizi qonaqlarınızı salamlıram. Öpürəm Samir bəy, nə gözəl insanları bir araya dəvət etmisən. Əslində tamaşaçılarımızın, demək olar ki, əksər tamaşaçılarımız eyni bir sual yazıblar mənə. Eyni xarakterlə sual yazıblar. Mən buradan tamaşaçılarımıza deyim ki, bax, o yazdığınız sualı mən səsləndirməyəcəm. Yəni, bu səpkili suallar yazmayın mənə. Təbrizdən yazır Zümrüt. Mən bilirəm artıq nə sualdır. Nə qədər danışırsan danış, nə qədər deyirsən deyir. İnanın, hamının yazdığı bir şeydir. Bunlar ərarvatdırlar, bunlar sevgilidirlər. Səhər Samir. Bunlar dostdurlar, səhər tezdəndən salonda olandan ancaq dincəlidir. Samir səhər səhər mənə atır. Məsəl üçün, əvvəla dostdurlar, lap ərarvatdırlar. Lap bir yerdədirlər. Bu görünməyən mi bir şeydir? Yəni, bu dünyada bir yerdə olan ancaq yaşanan vüsalə mi var? Yəni, sizin, mənim, onun, bunun, hər kəsin yaşadığı bir şeydir. Yəni, əslində qalsa bu verdiyiniz sual. Belə də ki, dostlar, artıq alın sualınca. Samir səhər-səhər mənə göndərib, yəni sual veriblər ki, lap yaxşı qonaq çağırsam, mənə bu məsələ maraqlandırır. Mən deyə, əslində ki, Samirə, Samiri xaric edirəm, cavab ver ona ki, evlənib boşanıblar, dincəlsinlər də, nə istəyirlər, belə şey olar. Mən Müsailə xanım yerində başqa bir xanımla da işləsəydim, eyni şey olacaqdı. Eləcə də mənim yerimə... Eyni şey olmayacaqdı. Məndə ki, bu bəxt var, mənim üstündə. Yox, mən bir sözüm deyil. Yəni, mənim yerimə də başqa bir oğlan müğənnisi olsa, yenə eyni şey olacaqdı. Nə üçün? Çünki biz artıq 8-ci ildir ki, bir yerdə işləyirik. Toyda bir yerdəyik, tədbirdə bir yerdəyik, etirdə bir yerdəyik. Həni bir-birinizi çox belə yarasırsınız deyə. Bəlkə də sonradan həzm eləmir, qəbul eləmir. Mən başqa bir şey kəşf eləmişəm. Ona görə. Bax, heç bir prodüserlər məndən inciməsinlər, incirlər də incisinlər özləri bilər. Sadəcə mən düzünü deməyi sevirəm. Mən belə bir şey kəşf eləmişəm. Əgər müğənninin yanında prodüser varsa, o çox baxımsız olmalı
olmalıdır. Səliqəsiz giyinməlidir, qadın prodüserdən gedir söhbət. Yanından keçəndə bir 5 metr o tərəfdən qoxusu gəlməlidir bunun. Söhbət pis qoxudan. Hə, söhbət pis qoxudan gedir, ətir qoxusundan getmir yəni. Və belə olan halda səni o adama heç kim yapışdırmayacaq. Kim olur olsun, istəyir yanındakı Alain Delon olsun, fərqi yoxdur. Yapışdırmayacaqlar sənə. Yox, əgər sən biraz baxımlısansa, özünə diqqət edirsənsə, getdiyin məkana uyğun geyimini seçə bilirsənsə, sənin yanına çatmamışdan sənin qoxun, ətrin qoxusu o birisi adamı artıq vurursa, burada nəsə var. Burada nəsə var. Məsələ bir yerdə, oradadır ki, yəni bu... Belə də ki, məsələn, sözün kökünə baxın, doktor, burada lap nəsə var, bunun kimə nə dəxli var? O, məsələn, başqa bir tərəfi deyəm, bu başqa bir tərəfi. Bu mən... Hə? Siz nəyə danışacaqsınız? Mən məsəlcüm maraqlı deyil, həqiqətən. Baxın, 2 illər televiziyada çalışıram. Mən kritik kimi danışıram da, Samir Bey. Mənə və yaxud aparıcının, aktorun, aktrisanın. Çünki cəmiyyətimizdə elə insanlar var ki, hamımızın ətrafında var, çevrəsində var. Baxırsan ki, həqiqətən, elə bunun həkimi də var, müəllimi də var, nə bilim, başqa peşədə çalışanları. Baxırsan da, biz kosmosda yaşamırıq ki, biz də bu dünyada yaşayırıq. Görürük, məsələn, onların elədiyinin... Demirik hamısının, o elələri var ki, məsəl üçün, elədiklərinin, bəlkə də heç onda birin show business nümayəndə elə, bu sadəcə əski tüstülüdür, əski tüstülüdür və elə istəyirlər ki, bundan danışsınlar. Məsələn, bir məsələ var. Adətən insanlar başa düşsələr ki, onlar hər hansı bir insan haqqında neyisə bilmək istəyirlərsə, tutaq ki, mən Samir haqqında neyisə bilmək istəyirəmsə, Samirin icazə verdiyi qədərini bilə bilərəm. Onu tam olaraq bilə bilmərəm. İnsanlar bu şeyi dərk etsələr, kimsə haqqında maraqlanmazlar. Şəxsən mənə maraqlı deyil ki, Samir dostumdur, həmkarımdır, tanıdığım bir insandır. Amma mənə maraqlı deyil, Samir buradan çıxıb evə gedəndən sonra kimlə yaşayır evdə. Nə işlə məşğul olub? Özü bilər, öz həyatıdır. Onun şəxsə həyatıdır. Qapalı bir tərəfidir. Həm də bir məsələ də var ki, mən bir SMS-mi görən yox, mən bir görüşməyimi görən yox, mən bir... Sadəcə qısqançlıqdır, mən sənə söz deyim. Heç kim səbəb görən yoxdur burada. Yəni, sadəcə qısqançlıq. Mən deyim də, bax, tamaşaçı kimi baxıram qıraqdan, məsəl üçün belə baxanda, deyim ki, dostsuz. Amma baxıram ki, məsələn, hər iki biz bir-birimizə olduqca yaraşırsınız və çox mehribançılıq var, illərdir bu mehribançılıq davam edir. Baxırlar ki, bizdə niyə yoxdur? Siz bizim qırğınlarımızı görsən verir. Biz mehribanlıq, bax. Məhz xaiş edirəm, Samir. Natiqdən soruş görürüm. Yaxşı, soru soram. Reklamlardır, reklamlardan sonra davam edəcək. Sujetimiz olacaq, sujetimiz sizə təqdim edəcək. Hal-hazırda reklamlar defirimizdə. Aynəlidir. Dəhşətli bir həyatdır da. Allah bunu heç kimi görsətməsin. Mədəxəm, sujetimiz var bizim. Sujeti qurban təqdim edək. Mənim üçün də maraqlıdır. Görməmişəm nə sujetidir. Tamam, baxaq, izləyək, ardınca danışaq. Çünki Yaşarla bağlı video söhbəti qalıb elə. Həqiqətən də bu xəstə və xəstəlik çox nadir hallarda rast gəlinən bir şeydir. Yəni, 12 barmaq bağırsağın törəmələri, şişləri az rast gəlir. Bağırsağın digər hissəsə nisbətən, xüsusilə 12 barmaq bağırsaqda. Və doğrudan da həmkarın dediyi kimi, biz də əvvəllər instrumental müayinə nəticəsində tam müayinə olunsa da, biz əvvəl böyük ehtimalla güman edirik ki, bu 12 barmaq bağırsağının çıxacağının damarlar tərəfindən sıxılmasından yaranan bir patoloji gəlir. Ancaq digər variantları da biz inkar etməmişdik. Yəni, onlar da bizim nəzərimizdə idi. Və əməliyyat zamanı intrapresyon, yəni əməliyyat daxili diagnostika göstərdi ki, burada damarlardan sıxılma yoxdur, burada həqiqətən də törəmədir və o törəmə haradasa 15 cm məsafədə 12 barmaq bağırsağın çıxacağına yaxın 15 cm məsafəni əhatə edir. Burada çox, anatomik olaraq çox çətin bir zonadır. Lakin bizim klinika bu sahədə ixtisaslaşmış bir klinikadır. Həm də Profesor Əliyev Mübari bu sahədə bizim komandamız var. Bizim mədaltı vəzi, 12 barmaq bağırsaq, patologiyaları yaxşı keyfiyyətlə Avropa standartları səviyyəsini icra edir.
tamamlayıb. Və bu əməliyyat bizim üçün işlə çətin olmadı. Həmən törəmə götürüldü və acı bağırsaqdan hazırlanmış segmentlə o iki barmaq bağırsağın həmin hissəsində dikildi və o iki barmaq həmin hissəsində bərpa olundu. Və mən deyərdim ki, əməliyyatın məqsədi təkcə keçiricilik, yəni ki, barmaq bağırsağın keçiricini bərpa eləməkdən ibarət olmalı. Həm də tam anatomik quruluşu da bərpa eləyə bildik. Xəstə 6-cı gün, yəni ayın 6-sında əməliyyat olunubdu. Bugün 2 gün keçibdi əməliyyatdan sonra. Vəziyyəti kafidir. Biz onu sabahdan qədər davamlamaya başlayacaq. Bu həftənin axırında isə biz onu istəyirik ambulator müalicəyə, kafi vəziyyətdə ambulator müalicəyə göndərək. Belə xəstələr az olsa da olur. Yəni bizim praktikamızda 10 ildən bir, 15 ildən bir çıxan bir patologiyadır və mən özü də sumqayətliyəm, sumqayətdə böyümüşəm və mən sizə bilirəm ki, mənim vətənim olan sumqayətdən olan insanlar öz talələrini, sağlamlarını etibarilə mən də onlar əməliyyət edəndə iki qat məsuliyyət hissilə, iki qat keyfiyyətlə və onları icra edirəm və o iki qat özümə borc bilirəm sumqayətlara tibbi xidmət göstərmək. Davam edirik. Belə də ki, sən ancaq qardaşımın verilişinə baxmalısan. Sujeti izlədik, doktor. Sujeti izlədik. Yaşara sualım var o video ilə bağlı, amma buyurun. Əvvəldən məlumat verdim ki, bu xəstə hazırda əməliyyat olunub. Biz kompüter tomografiyada əvvəldən mənim də fikrimdə həm törəməni, həm də damar sıxılması arasında ikili diaqnoz var idi. Çünki EGDS müayinəsi təmiz idi. Və yalnız qızın anasına bu haqda məlumat vermişdim ki, burada törəmə də ola bilər. Keten müayinəsi daxildə, xaricdən sıxılmanı göstərdi. Amma əməliyyat əsnasında aşkar olundu ki, damar sıxılması məhz 12 barmaq bağırsağın içərisində olan şişin hesabınadır. Yəni, burada 12 barmaq bağırsağın üçüncü segmenti, yəni bir divarında təsəvvürün ki, polipoz bütün divarı əhatə edən çoxlu miqdada şişlər çıxdı. Çoxlu miqdarda, vay. Polipoz deyirlər, mən xəstələri başa salmaqcaq. Bəli, Mübariz Əliyev. Profesor Mübariz Əliyev çox gözəl. Mən çox gözəl tanıram Mübariz doktoru. İllər öncə mənim anamı əməliyyat eləyib, ödümdə daş var idi. Və yəni, heç o vaxtı, əməliyyat olunan vaxtı tanımırdım. Elə də işinin nə qədər peşəkar olduğunu bilmirdim. Amma sadəcə dedilər ki, çox yaxşı həkimdir. Doğrudan da çox gözəl nəticə verdi əməliyyatı, heç bir fəsad vermədi. Çox təşəkkür edirəm. Təşəkkür. Deyirəm, bax, həkim belə deyə yaxşı həkim. İllər öncə mən çox ağır bir xəstəlik keçirtmişdim. Yəni, həkimin yanlış bir diaqnozu ilə başqa bir yaşar müalicə almışdım. Yəni, ölürdüm də rəsmən. Və təsəvvür edin ki, gecənin bir aləmi evdə qardaşıma dedim ki, yəni, otura bilmirdim, dura bilmirdim, ağzıma bir tikə çörək qoya bilmirdim. Neçə gün içində harcısa bir 17-16 kilo arıqlamışdım. Qardaşıma dedim, bir daha ölürəm, elə yaxalandım ki, mənə apar məçidə, elə orada da ölüm. Qardaşım məni gətirdi, gəldik məçidə, gördü, işıqsın, kuflasiyasını danışıram da, çox illər öncə olmuş bir şeydir. İşıqlar belə sönüb məçiddə, kişi mən orada opşum biraz ovuşdudu, neynədi, başımı veynimdə, evdə yata bilmirdim, məçiddə yattım. Sərt izdən yuxudan durdum, çox Azərbaycanımızda hürmətli bir insanlarım ilə xəbər tutub bu məsələdə, mənə deyir ki, otur maşına, gəl filan xəstəxanaya, bizim elə dövlət xəstəxanlarımızdan birindən, Respublikanskaya. Durdum, getdim ora, orada bir müqəddəs doktor işləyirdi əvvəllər. Nəsə, mənim müayinə elədi, belə başa düşdüm ki, mənim ciyərimə su yığılıb. Sən demə, yanlış müalicələrdən. Dedilər ki, bəs bunları eləməlisən, bunu eləməlisən, onu eləməlisən. Əgər çəkildi, çəkildi, çəkilmədi, vaxt qoymuşlar ki, bu artıq su çəkib, vəziyyətim çox pis idi də. Nəsə, müalicənin içində ilkin mərhələsində artıq bu şeyə atlattım. Hər şey yaxşı oldu və o həkimə bir minnətdarlıq eləmədim. Mən hər dəfə bir başım ağrıyanda da belə deyirdim, ayalı, görəsən o həkim aradadır. Kəşkə ona bir minnətdarlığımı bildirərdim. Günlərin bir günü bizim başqa bir sponsorumuz var idi, klinikaların biri. Onlar dedi ki, bayramı sizin studiyamızda keçirmək istəyirik. Mən dedim ki, hə, keçirdəyən laf gözəl olar. Klinika bizim baş sponsoruydu. Gəldilər bura, Bakı şəhərində. Birdən o xanımı gördüm.
Təsəvvür edin, o bilmir ki, mən amma o xəstəsi. Bu minnətdarlığımı bildirir. Necə ki, misalə, bax, qalın. Yaxşı həkimə o minnətdarlığı həmişə bildirməyə xəstə hazırdır. Həmişə ona dua açıdır, amma pis həkimə də o bəd dua açıdır xəstə ki, hər gün deyir ki, səni belə-belə olasan, mən filan kəsimi öldürdün və yaxud filan kəsimə yaxşı malicə eləmədin. Əslində, insan başına gələndə hər şey çox gözəl görür. Mən bayaq dedim, Türkiyə çarələrə nə üçün inanmıram? Mən anam da həmin dönəmdə Türkiyə çarələrdən çox istifadə elədi. Ona belə məsləhət bilmişdilər ki, ona da həkimlər məsləhət bilmişdi. Bunu eləsən keçəcək, amma bu öddə daş var. Bu necə keçə bilər ki? Türkiyə çarə ilə bu necə keçə bilər? Mənə bu çatmır. Nəhayət olaraq, işin yekunu, neçə illərin bəhrəsi olaraq mən axırda çox dəhşətli bir sancı ilə ağrılarla onu dərhal əməliyyata götürdüm. Və o anda həkimin necə olub-olmaması, yaxşı ya pis həkimin əlinə düşməsinin heç bir önəmi yox idi. Amma şansdan mübariz doktorun əlinə düşdü. Təşəkkürlər. Bugünkü mövzumu məhz diagnostika həsr edirəm. Bax, burada biz diagnozu vaxtında qoymasaydıq, yəni Allah izin verdi ki, biz o patologiyanı gördük. Yəni, xanım bir aydı müalicədə idi. Yəni, bir həftədə vəziyyətin gecikməsi yaxşı bir halına nəticələnməyəcəkdir. Yəni, şükür ki, diagnoz qoyuldu. Bəzən xəstələrdə belə bir istək olur. Həkimə gəlirlər mənim qəbulumda da, deyir, doktor, 10-14 günü mənə müalicə yaz, xeyir olmasa müayinə edərəm. Bu tamamilə düzdür. Bəzən telefonla da, doktor, bir dənə öskürəyim var, qrip tutmuşam. Yəni, mən bunların yaxşı nəticəsini görmürəm. Yəni, hər bir adi bir qıcqırma, kimdəsə bu adi refluks xəstəliyi ola bilər, qastrit ola bilər, amma kimdəsə onkologiya ola bilər. Onu da həkim əli ilə burada onkologiya deyə bilməz. Yalnız və yalnız müayinələr. Buyurun. Siz deyirsiniz, o telefonla, o halda ancaq mümkün ola bilər ki, məsələn, həkim, siz, mən sizlə danışıramsa, siz artıq mənim orqanizmimi bilirsiniz və köhnə xəstə. Məsələn, mənim oğlumun uşaq həkimi, pediatr kim olub, Sevinç xanım, çox gözəl həkimdir, dəhşətli bir həkimdir və Sevinç xanımın ilk dəfədən uşaq olan gündən necə ki ona baxıb, bugün mənim oğlumun 17 yaşı var, bugün mənim oğlumun bir yanı ağrısa belə, mən bugün götürüm Sevinç xanımı yığım, o mənə dediyi hansısa bir dərmanı bircə dəfə istifadəsi yetərlidir ki, onu bağlı. Artıq tanıyır. Artıq orqanizmi tanıyır. Biz də köhnə xəstələrimizdən, elə xronik xəstələri var ki, mütləq 6 aydan bir müalicələr gəlirlər, ortada zəyinlər olur. Biz onun orqanizmi demək olar ki, əzbər bilirik və hər dəfə gələndə artıq müayinələrə ehtiyac yoxdur. Bu xəstəni biz tanıyırıq, o başqa haldır. Var ki, kəskin hallar, məsələn, keçən dəfə bir zəng olmuşdu, adi qrip kimi başlayıb, amma 4 gündən sonra xəstələnməyəm, amma gət artıq pneumoniyaydır. Yəni, heç kimdə hər insanın orqanizmi bir cürdür. İndividual nədir? Ola bilər ki, o momentdə onun orqanizmi zəifdir və virusa gücü çatmır, pneumoniya nəticələnir və belə ağraşmalar olur. Ona görə də bizə lazım ki, vaxtında diagnoz qoymaq, diagnozsuz müalicə etmək düz deyil. Və bu məqsədlə mən xəstələrimə müraciət edirəm, diagnostikanı başa salmaq üçün belə səhvlərə yol verməyək. Bu, biz tərəfindən, həm də xəstələr tərəfindən bir səhlənkarlıqdır. Mədə diagnostika nədir? Yunan dilində diagnostika ayırt etmək qabiliyyətidir, təyin etmək qabiliyyətidir. Və bu diagnostika nəticəsində məqsəd yolunda bir tibbi müayinələr həyata keçilir ki, sonda bir diagnoz, yəni nəticə əldə olunur. Və bu müayinələr necə aparılır? Var kliniki müayinələr, var paraklinik müayinələr. Yəni, həkimin xəstədən sorğu-sual etməsi, anamnez toplanması, əli ilə müayinələr, auskultasiya, perkusiya, palpasiya, yəni qulaq asır xəstəyə, şikayətlərini dinləyir, qulaq asır, əli ilə müayinə edir. Bu, klinik müayinələrdir. Var paraklinik, yəni laborator instrumentar müayinələr. İlkin mütləq həkimin klinik müayinəsindən başlayır. Məsələn, haranız ağrıyırsa, o balaca bir hiss edirsiniz ki, canımızda bir nasazlıq var, mütləq mənada həkimə gedin və sizə müayinə olunsun, sizə diagnoz qoyulsun ki, sizin xəstəliyiniz nədir. Ondan sonra artıq başlayın növbəti mərhələlərə. Bizim həkimimizin əlaqə telefonunu da efirdə görürsünüz, 070-lə 525-87-66 əlaqə nömrəsi bax budur. Bütün bu məsələlərlə bağlı siz həkimimizə sual verə bilərsiniz. Yaşardan ifamız olacaq, birbaşa da reklamlara ayrılacaq. Yaşar, buyur. Thank you.
göller kimi sonsuz keder. İstemirem bitsin gece, gelsin sen. Bakıp özüm kimi tenha, uzak uzak ulduzlara. Bilmirem niye neden gözlerim yol çeker. Benden senden haberi yok, yatır şehir. Yatır gündüz coşup taşan yorgun Xəzər. Seni necə gözləyirəm, mən hər gecə gözləyirəm. Hər ulduzlu gecə, axır ki səndən bir xəbər. Bilsən necə, bilsən necə, darıxmışam bilsən necə. Bu gecə yəqin dəli olacağam, birdən gəlsən bu gecə. Mən ki sənsiz yaşamadım, həyat bizi ayrı saldı. Bir gün yenə qovuşarıq, bəlkə ölsəm bu gecə. Bir gün yenə qovuşarıq, bəlkə ölsəm bu gecə. Sən necə bu gecə? Yəqin dəli olacağam, birdən gəlsən bu gecə. Mən ki sənsiz yaşamadım, həyat bizi ayrı saldı. Bir gün yenə qovuşarıq, bəlkə ölsən bu gecə. Bir gün yenə qovuşarıq, bəlkə ölsəm bu gecə. Bilsən necə darıxmışam bu gecə. Reklamlardan ara, amma reklam arası burada bir söhbətlər gedir ki, həqiqətən çox da maraqlı, gözəl söhbətlər gedir burada. Yaşar, doğrudan mən səni çox istəyirəm. Yəni bir ifaçılıq bir yana dayansın, sənət bir yana dayansın, bir yoldaş kimi, dost kimi. Deyim ki, Yaşarla hər gün görüşürük, Yusar Axamdan hər gün, çünki hamımız işləyik, başımız elə qalır, yəni evə 2 saat, 1 saat güclə vaxt ayırıb gedirik. Yəni bu belədir, həyatımız çox sürətlənib. Amma Könül xanım Xəstəvanın bir sözü var, deyir ki, əsas odur deyil ki, bir yerdə olasan bütün gün, əsas odur ki, ürəkdə bir-bir və yaxın olasan, o məsafələr boş şeydir. Deyil ki, hər gün adama zəng vurur, soruşur, maraqlanır, neynirsən, necəsən, yaxud da hansı problemləri ilə səni yükləyir. Dost, odur ki, sən özün bir ağır günündə, hansısa bir ehtiyacın olanda nəyəsə götürüb illərlə yığmaya bilərsən o adamı. Sadəcə o cəsarət səndə olur ki, mən bu sözü bu adama deyə bilərəm. Deyə bilərəm və bilirəm ki, sözüm də yerə düşməz. Bəli, dost budur. İndi çox təəssüf ki, istifadəçi... Belə deyək də, şükürlər olsun, mənim ətrafımda var idi bir-iki belə dostlar. 2017-ci ildə onları... Orada
orada koydun, keçmədilər 2018-də. Onları elə orada qoydum, dedim siz qalın burada. Siz yəni 2018-ci ilə keçə bilməzsiniz. Yəni siz də belə eləyin. Pisləri gətirməyin özünüzlə. Bıraxın qaldıqları yerdə qalsınlar. Gözləmirəm. Hə? Mən onun üçün ili gözləmirəm. Saatda qoyuram yerə o adamı. Bəli, bu Misalə Kərimovanın... Mən bir söz deyim. Sən ikisindi nə? Əslində, Samir, bilirsən ki, mən DTV kanalını yalnız və yalnız sənə verişdə gəlim. Təşəkkür edirəm, çox sağ ol. Yəni, başqa verişlərə gəlmirəm. Təşəkkür edirəm. Yəni, özümün üçün öz yəni, sərhədlər var ki, mən bilirəm hansı verişə gəlirəm. Yəni, hər verişə gəlirəm. Bəli, hamımız eləyik. Bir dəfə də gəldim DTV kanalında bu yaxınlarda verişə, peşman getdim. Orada söhbət verişdən gedmir, ha. Söhbət aparıcının münasibətindən gedir. Yəni, aparıcı xətrimə dəydi, içimdə pis oldum. Verişdə işlə demədim, özünü də içə demədim. İndi deyirəm ki, yəni, belə bir şey oldu. Ona görə də ancaq sənin verişində mən özümü rahat hiss edirəm. Ona görə də hər aparıcıyla veriliş bölüşə bilmirəm. Bu da mənim bir problemimdir. Yəni, amma mən səni həqiqətən çox istəyirəm. Çox sağ ol. Ümumiyyətlə, sənin adın gələn yerdə həmişə mən yəni, gözlüyümlü ora hə deyərəm. Təşəkkür edirəm. İstəyir ora DTV kanalı olsun, istəyir baş şəhərində hər hansı bir məkan olsun. Təşəkkür edirəm, qardaşım. Yəni, çox sağ ol. Qarşılıqlı. Əzizsən, doğmasan. Qarşılıqlı. Yəni, burada aparıcı müğənni münasibətləri deyil. Bilirəm, həqiqətən, mən səni çox istəyirəm. Sən mənim üçün dəyərlisən. Çox sağ ol, əziz qardaşım. Çox təşəkkür edirəm. Hə, diaqnozlardan müayinələrlə yanlış müayinələr etdirənlər var və bunun nəticəsində dünyasını dəyişənlər var. Hətta bax, Məlahət doktor düz deyir, bu yaxınlarda bir xəstə var idi, şəxsən tanıdığım xəstədir. Vüsarə xanım, yanlış müayinə olunmuşdu zob xəstəliyi ilə bağlı və buna Türkiyə çarə müalicə edirlər. Bu xanım, adını çəkməyəcəm, bilirəm ki, o izləyir bizi bu dəqiqə, Ağdamdan izləyir. Deməli, cavan qızdı, o qədər arıqladı ki, mən düşünürdüm ki, yəqin artıq bu dünyasını dəyişir deyə bu vəziyyətə düşüb. O kiloluqda qız olmuşdu, mən bir dəfə işdən gəldim evə, müəyyən müayinələr üçün bizə də gəlmişdi. Gördüm, qonaq otağında divanda yatıbdı. Diqqətlə baxdım ki, burada adam yatıb, o böyüklükdə qız o qədər arıqlamışdı ki, skelet bir də dəri qalmışdı. Amma gəlirdi, hər dəfə gəlirdi, nə qədər pul xərcləyirdi, gedirdi, təzən yenə gəlirdi. Nəhayət ki, bu dövlət xəstəxanalarımızın birində müayinə olundu, əməliyyat oldu. Və əməliyyatda onun boğazından çıxan, o, siz daha gözəl bilərsiniz də, belə kəpənək kimi bir şey idi. Ta buradan belə bura qədər. Onu gördüm, dəhşətə gəldim ki, ilahi, insanın boğazından bu, harasın deymiş bunun bu. Təsəvvür ki, bax, belə də, belə əl böyüklüyündə bir şey. İndi qız sürətli dərəcədə elə kökəlib ki, təsəvvür edib ki, 20 kilo adam olub indi 70 kilo. Təsəvvür edirsiniz, bir an içində. Bəli, yəni, ölürdü. Deməli, düzgün müayinə olunmamışdı. Görürsünüz ki, bu şey sizə təsir, xəstəlik sizə müayinə olunmuşsunuz, müalicə olunmuşsunuz. Bunun sizə keçəri yoxdur da, sağalmırsınız. Dayandırın, keçin başqa şeyə. Daha yaxşı bilər onun tərəfini. Bir məsələ var. Nə müayinəsi olur olsun, fərqi yoxdur. İstər Türkiyə çarədə, istər həkim müayinəsində. İnsanın əhval-ruhiyyəsinin müalicəsi bir başqadır. Yəni, heç bir dərmanı olmayan xərçəng xəstəliyini belə insanın əhval-ruhiyyəsi düzəldə bilir. Bəli. Çünki əgər sən öz içində inam hiss edirsənsə ki, mən bu xəstəliyin qarşısını alacam, mən buradan qalib çıxacam. Misal, o bizdə daha çox, hə, daha əqrəflərdə. Bizdə, ümumiyyətlə, bizdə qalibiyyət hissi daha güclü olduğuna görə bu hisslər var. Yəni, istənilən dərdin çarəsi insanın əhval-ruhiyyəsindən asılıdır. Razısınız, doktor? Düzdür, ilkin addım için. Bəli, amma yenə deyirəm, burada yenə mən çox ciddi danışmaq istəyirəm, zarafat olunan, belə boş vaxtda aparılan bir hallar deyil, dəfələr şahid olunur. Bütün həkimlərdə də burada belə müşahidə olunur. Yəni, tək həkimlərin burada səhvi deyil. Xəstələrin də müayinə etməmək hissi dəfələrlə biz bunu şahidə oluruq ki, yəni, mən ona görə izah edirəm ki, bu xanımda biz müayinəni gecikdirsəydik, onun valideynləri bu müayinəyə razı olmasaydı, bəlkə də bu xanım indi həyatda yox idi. Yəni, burada həkim diaqnoz qoymaq üçün yalnız müəyyən istiqamətə yönəldir və müəyyən müayinə ilə biz onu tapırıq. Əllən heç bir həkim orada hansı onkoloji bir problemi olub-olmadığı haqqında
haqqında məlumat verə bilməz. 4 gün əvvəl bir xanım adi telefonla qızqırma demişdi. Hə, yüngül bir dənə tabletka 2 gündən sonra ayırdı olundu ki, burada onkologiya var. Yəni adi qızqırma belə bir də görürsən ki, ağır bir xəstənin simptomu ola bilər. Ona görə xəstələrin ilkin olaraq həkimə düzgün müraciət edilməsi, həkim təyinatını yerinə yetirməsi çox vacib bir haldır. Yəni ilkin diaqnoz nədir? Kliniki diaqnoz. Həkim xəstəni müşahidəyə aparır, müayinə edir, anamnez toplayır, şikayətlərinə baxır və bu şikayətlər toplum əsasında ona müayinələr təyin edir, müayinələr. Bu da ümumi qandır, sidik, nəcis və yaxud da ki, xəstəliyə uyğun konkret müayinələr olur. Endoskopiyadır, UZI müayinəsidir və bunlar çox vacib bir müayinələrdir. İlkin bu müayinələr mütləq ümumi xəstəlik haqqında, qan, sidik, nəcis, ümumi orqanizm haqqında məlumat verən bir haldır. Konkret burada diaqnostika deyil, ilkin addımdır. Yəni, qan ümumi bədən haqqında ümumi məlumat verən, iltihab varmı, qanda qan azlığı varmı, qanın digər gizli xəstəlikləri gedir, məlumat verir. Sidiyin ümumi müayinəsi böyrəklərin indiki halı haqqında məlumat verir. Xroniki proseslər haqqında məlumat vermir. Və yaxud da nəticənin ümumi müayinəsi bütün mədə bağırsaq traktında gedən həzm prosesləri haqqında, iltihabın olmadığı haqqında məlumat verir. Deməli, bir ay əvvəl çəkilişdən sonra da o bir xəstə müraciət eləmişdə hazır kolonoskopiya müayinəsinə gəlmiş. Endoskopiya da bağırsaqda seyrik işalar normal idi. Lakin mən öz xəstələrimdə fərqi yoxdur. Mənlə işləyən həkimlər məni tanıyır. Endoskopiya əgər keçibsə bağırsağa, əgər seyrik işada problem görməsə də mən təkid edirəm ki, biopsiya götürülsün. Çünki hər bir proses seyrik işanın üzərində olmur. Seyrik altı əzələ qatında da nəsə bir proses ola bilər. O da yalnız və yalnız biopsiya ilə görünür. Həmin xəstəyə mən nəcis müayinəsi elətdirdim. Nəcisdə küllü miqdarda leykositlər və eyni zamanda həzmi pozan bir proseslər göstərən bir əlamətlər oldu ki, nə karbohidrat mübadiləsi bunda gedir. Yəni mən sizə keçən verişdə başa salmışdım. Yağlar, karbohidrat yuxarıda parçalanmır və müəyyən formada düşür aşağı. Həmin həzm proseslərin bütün pozğunluğu. Amma endoskopiya gül kimidir və xəstəyə də diaqnoz qoyub ki, səndə nevrozdur. Yəni bu cürə nəcis müayinəsi ilə burada nevroloji problemlə söhbət gedə bilməz. Və bağırsaq xəstəyin hamısı nevrotik sindromdan əziyyət çəkirlər. Və bunların hamısında mütləq nevrotik əlamətlər var. Çünki xəstəliyin diaqnozunu tapmaq çətin olduğu üçün belə xəstələrdə xəstəliyindən bezib belə artıq əsəb gərginliyinə tutulurlar. Və endoskopiya müayinəsi haqqında deyim sizə, EGDS deyirik biz həkimlər dilində zonla müayinə. Bu nə verir bizə? Adi qastetin müayinəsi belə köhnə rəngin üsuluna böyük bir nəticə əldə eləmirik biz burada. Endoskopiya keçəndə isə bəli, artıq ağız boşluğundan keçəndə bəzi xəstələrdə udma haqqında problem var. Deyir, qidanı ağzıma alanda keçirə bilmirəm. Ağrılı olur. Ağır hazır bu endoskopiya rəngin orada heç nə görməyəcək. Amma endoskopiya artıq keçiddə, udlaqda, qırtlaqda olan prosesləri belə görə-görə qida borusundan aşağı keçir və mədə 12 barmaq varsa seyrik işada, qapaq çaşmazlığı var, digər problemlər haqqında bütün məlumat verir. Və həkim də əgər orada şübhəli bir divarda proses görürsə, mütləq şəkildə biopsiya götürməlidir. Bu qaydadır. Tamam. Bəli. Belə ağrı, acı, ümumiyyətlə xəstəliklər hiss edirsinizsə, yenə deyirəm ki, mütləq mənə də müayinə olunun. Sizi narahat edən suallar varsa, maraqlandıran suallar varsa, Məlahət xanımın telefon nömrəsi efirimizdədir. 2 saat ərzində sizə təqdim olunur. Zəng eləyin, ətraflı məlumat öyrənin. Baxaq SMS-lərə. Ulyanovski şəhərindən Mehriban xanım Təbriz yazır, göndərir bizə. Yazıb göndərirlər bizə 5293 nömrəsindən. Salamlar olsun. Dəyərli qonaqlarınıza çox istəyirəm bu cütlüyü. Bax, belə bir SMS gəlir. Hər vaxtınız xeyir, Samir can. Samir, bizim salamlarımızı Vüsalə xanıma, Yaşar bəyə çatdırın. Çox sevirik bu cütlüyü. Cütlüyə. Samir bəy, aha, təşəkkür edirik. Dağıstandan da bu səfkili bir SMS-imiz gəlir ki, bir-birlərinə çox yaraşırlar. Onlara paxıllıq edənlər çoxdur. Buzovnadan Naridə xanım da bunu bizə yazır ki, cütlük bir-birinə çox yaraşır. Onlara paxıllıq edən çoxdur. Demək olar ki, evlənmirəm, evlənmirəm. Samir, necəsiniz? Sizin verişinizi çox bəyənirik. Səliyandan, Şorsulu kəndindən Pərvin
Pərviz oğlu yazır, bizə göndərir. Ələkbər bizə Sabirabad rayonundan hal-hazırda SMS yazır. 6126 Kislovodskdan yazır, göndərir bizə. 9037 yazılar, həmişə izləyirəm. Baxımlı verilişdə hamınıza uğurlar arzu edirəm. Təşəkkür edirəm sizə. Salamlar Tatarıstan Kazan şəhərindən. Qonaqlarınıza qucaq dolusu salamlar. Samir, hər vaxtın xeyir olsun. Tatarıstan Kazan şəhəri. Tamam. Daha bir SMS-imiz gəlir Cavad adlı izləyicimizdən. Bizim ailə çox sevir Yaşar bəyi. Çox təşəkkür edirəm. Samir, çox sağ olun ki, bu gözəl insanları dəvət etmişsiniz. Bunu bizə hardan yazır? Saratovdan. Əslən tərtərli bir izləyicimizdir. Bax, belə bir SMS yazır, göndərir. Türkiyədən çox SMS-lərimiz var. Mən baxdım, ötürdüm onları biraz. Amma bilirəm ki, yazırsınız. Bu SMS-ə baxaq, bu aradandır. Salamlayırıq, Rostovdan yazırıq sizə. Təşəkkür 49-41 nömrəsi. Belə, SMS-lər yazdıq. Reklamların vaxtıdan, amma sponsorlarımızdan özüm danışacağım. Müsaadə bilirsiniz, bunlarsız bizim günümüz olmasın. Əslində, məsləhətlidir. Məsləhət görürəm sizə də. Masla dobra yağları, halal nemət min bərəkət məhsuludur. Tam təbii kərə yağıdır. Deməli, marketlərin, bütün marketlər, supermarketlər də var Azərbaycanda, bütün bölgələrdə. 5 kiloluq alacaqsınızsa 2 kilo, 2 kilo alacaqsınızsa 1 kilo, 1 kilo alacaqsınızsa yarım, yarım kilo alacaqsınızsa 250 qram sizə bax bu yağlardan hədiyyə təqdim olunur. Yeməklərin, şirniyyatların hazırlanması. Üstündə hədiyyə də verirlər hətta. Yəni marketə gedəndə alın. Kondiyet. Bilirəm nə Vüsalənin, nə də Yaşarın arıqlamağa ehtiyacı yoxdur. Amma kondiyet bilirsiniz ki, 11 kilo 2 aya sizə artıq çəkidən azad edir. Bəylər, xanımlar, hətta şəkərli diabetlər belə qorxusuz bu kondiyetdən istifadə edə bilərlər. Tərkibi bitkilərdən ibarətdir. Dərmandır. Bəli, dərman preparatıdır, amma bitkilərdən ibarət belə kapsulalardır. Yeməkdən öncə 3 dəfə bul suyla atırsan, sadəcə mədədə bir toxluq yaradır. Tərkibi mikroelementlərlə zəngindir. Tamam, təqdim edəcəm sənə. Üstünə oxuyum, görüm nə yazılıb üstünə. Aha. Təşəkkürlər kondiyetə, sifariş vermək istəyənlər buyursunlar, əlaqə nömrələrindən əlaqə saxlasınlar. Rekord məhsulları, rekordun günə baxan tumları, onun suxarikləri, məktəbli kökələri, meyvə şirələri, qarğıdalı çubuqları marketlərdə var, həm də hədiyəlidir. Almaq istəyənlər, dadmaq istəyənlər, günə baxan tumu fikirləşənlər bir mənalı rekord seçim etməlidirlər. Rekorda təşəkkürlər. Silk Plaster, bizim ayrılmaz dostumuz, Yaşar bax telefonuna çəkdi. Reklam arası deyirdiniz ki, orada nə söhbət edirsiniz. Yaşar iki daşın arasında telefonuna çəkdi. Dostuna göndərdi ki, evini bundan elə çox yaxşıdır. Qiymətlər 10 manatdan başlayır. Tərkibi 99% barama ipəyinin lifi, kley, su ilə qatışdırılır, başqa paketlərə yığılır. Doktor, axşamdan hazırlayırsan, tutaq ki, sabah başlayırsan, vurursan divarı. Bir günə 2-3 otağı təmir eləyib çıxırsan. Otaqda qoxu, yəni istənilən bir evdən özünə məxsus bir qoxu gəlir. Yəni bunu desək də deməsək də bu belədir. Hər evin bəli. Amma o kif, nəmişlik kimdə varsa, xüsusən həyət evlərində bir mənalı olaraq seçimlərini bundan etməlidirlər. Çünki bu daha keyfiyyətli və əlverişlidir. Hər yerdə var. Amma bazarda dələduzlar var, işbazlar var. Silik plasterin reklamından istifadə edib öz mallarını insanlara satırlar və nəticəsində də biz ötən verilişlərimizin birinə gətirdik, göstərdik. Onlar saxtadılar. Hətta divarda belə qalmır, Yaşar. Zir, zibir, kağız, kağız tərkibi. Elə belə ki, bütün tullantıları nə deyim, belə doğrayıb qablaşdırıblar ki, bu silik plasterdir. Amma silik plasterin, bax, bilin, sarı qablarda olur, üstündə bu cür yazıları var. Siz hansı bir halına rastlaşırsanız, qaynar xətti görürsünüz, o nömrəyinə əlaqə saxlayın. Niyə o qozlardan yoxdur Azərbaycanda, artıq var? Yaşar, həyat evimiz var. Bəli, bəli. Mərdəkanda? Bəli, bəli. Yayda gələrik ora, kebab çək. Nə vaxt güvənlisi, qapılar açıqdır. Bax, bu qoz ağaçları var, ha. Niyə bu qozdan iri? Üsələ, sən həm də qax bölgəsindən sən, ona görə daha biləm ki, sizdə qozun, oy. Bir dənə qırılmamışını mənə ver, bir dənə iki dənəsini. Qırılmamışını? Hı-hı.
Bizdə qoz çox bərk olur. Sən elə qəşəm əlində qırdın ki. Qır, bax. Deyərsiniz ki, mən indi, bax, xanım da qıra bilir. Qırılmır, kaşa olur. Yumurta qabığı kimi soyulur. Ala, ölməmişəm ki. Yaşar, sənin qoza ehtiyacın var, ye. Gözə xeyri var, qızım. Ara? Mən beynə. Hə, beynə. Hə, beynə də xeyri var. Əsas beyin. Siqnal beynə ötürür. Bax, bu qozlar hətta balkonda belə yetişdirilməsi mümkündür. Metrə yarım hündürlüyündə ağaçlardır. 2 ildən sonra 25-30 kilo qoz verir. Hətta dipçək təkib balkona qoysanız, meyvəsini dərəcəksiniz. Qoz tinkləri almalar da belədir. Badam, fıstıq, gilas. Təsəvvür edin ki, zəng vurursunuz, gətirirlər. 10 ədədi 139 manatdır. Yəni, gətirib sizə təhvil verirlər. Bitir, hər yerdə bitir. Yəni, bu belə qozda gözləmirsən, bacansa bar versin. Yeni saray, şadlıq sarayı. Yeni sarayda övlətlarınıza toy, düyün etmək istəyirsinizsə, yəni gedin edin, peşman olmayacaqsınız. Minyonun qiyməti çox ucuz, yeməkləri ləziz, ləzzətli, akustikası mükəmməl, yeni saray şərq üslubunda yenicə tikilib istifadəyə verilən çox əlverişli bir məkandır. Analığı yoxdur, məhz Abşeron yarımadasında o məkanın. Yeni sarayda 600 nəfərə qədər qonaqları qarşılama imkanınız var. Buyurun, seçiminizi yeni saraydan edin. Yeni sarayla əlaqə nömrəsində əməkdaşlarımız sizə təqdim edir. Reklamlara gedirik. Reklamlardan qayıdıb dönüb davam edəcək. Doğma kanaldan ayrılmayın. Dalaşmayın, bu davaya son qoyun. Burada qırğın gedir. Xəbər biz yoxdur, əziz tamaşaçılarımız. Qan su yerin axırı, sonra deyilər ki, mehribanlar, bunların mehribanlığı buymuş. Sonra nə məsələ idi, saytda o günləri gördüm. Qurban, nə qədər qalıb söhbətimiz üçün vaxtımız? İfadən əlavə? Tamam. Hə, danışa bilərik. Vüsalə, nə məsələ idi? İnstagram səhifəndə var. Vüsalə Kərimova son paylaşımı bizim proqramdan foto şəkildi. Yəni, anons eləyib orada. Ondan öncəki videodan söhbət gedir. Vüsalə Kərimova İnstagramda. Nə məsələdir o? Əslində, nə məsələdir? Sadəcə o bir verilişlərin birində olan müsahibə böyük bir bir saatlıq verilişin bir 3 dəqiqəsidir. Onu da niyə paylaşmaq istədim? Fikirləşdim ki, bəzən insanlar bir-birini tanımadan onu çox belə türklər bilinç yargılayırlar, mühakimə eləyirlər. Məsələn, mən maşın şovda iştirak eləyəndən sonra elə adamlar var ki, əslində illərdir mənə tanıyırlar, çox da gözəl tanıyırlar, dəfələrlə verilişlərimə baxıblar. Yəni, mən gündəlik 2 il sərasər hər gün veriliş aparan insanım. Ola bilməz ki, bu insanın haçansa bu veriliş qarşısına çıxmasın. Mümkün olan bir şey deyil. Adam var, deyil, yox, baxmamışam. Aysa, adam var, burada sən baxsan güya nə olacaq mənim həyatımda, nə dəyişəcək? Baxmasan güya nə dəyişəcək? Mən axı... Amma yalan deyilsən axı. Aysa, mən həkim deyiləm ki, gəlib televiziyada aparıcılıq eləyim, səni bunu rahat eləsin. Mən elə televiziya aparıcısıyım, ixtisasım da telejurnalist, öz işimlə məşğulam. Sən olsan da, olmasan da. Sadəcə bu verilişdən sonra, yəni maşın şovdan sonra, biri götürür yazır, bu kim idi? Mən bu elə birinci dəfə görüm. Ay, baş vurdum, sən mən birinci dəfə görə bilərsən də. Çünki sən uşaqsan, sənin 20 yaşın var, mənim 40 yaşım var. Sənin yaşın qədər mənim iş təcrübəm var. 21 ildir mən televiziyada işləyirəm. Sən məni tanısan nə olacaq, tanımasan nə olacaq? Bunlar götürürlər, belə-belə şeylər yazırlar. Birinəm nə deyir, bu da təzə çıxdı hardansa, danışa da bilmir. Mənim danışığıma... Sözəm, bu sözlər kanalında hər gündəlik verilişin olub. Gündəlik verilişin olub, gündəlik verilişin olub. Ondan öncə ictimai kanalda xəbərlər, səfirə bilər. İctimai televiziyada xəbərlər, ATV kanalında xəbərlər. Ümumiyyətlə, mən televiziya sayəsində işə Azərbaycan Dövlət Televiziyasından başlamışam. Hər bir redaksiyada manevr verilişindən başlamışam. Ondan sonra Sara televiziyası var idi, bir vaxtlar. Siman da yadda qalan simadır. Simamı qoyuram bir tərəfə, mənim səs tembrim yadda qalandı. Mənə heç üzümdən tanımayan insan səsimi çıxardığında arxadan, filan kəssiz siz, bu sözü mənə deyirlərsə, demək mənim səs tembrim tanınan tembrdir. Sonra biri götürür danışır, bunun səsindən elə zəhləm gedir. Nə bilim, danışa da bilmir. Mənə də çox adam deyir onun valla. Hətta mənim diksiyama irad tutan adam... Artıq təbii qəbul edirəm də bu şeyləri. Yəni, biləsiniz ki, qıcıq
maraqlandırmır. Bu söhbət məndən müsaadədən getmir. Məsələn, çox sənət insanları artıq bilsin nə cür baxır. Bilir ki, bu məqsəddidir deyə. Yəni bu paxıllıq mən silmirəm də o kommentləri. Saxlayıram orada. Deyirəm qoy qalsın orada. Sizlərə ona ləzzət yox. Qoy qalsın orada. Mən o adamı qara siyahıya atıram. Nə üçün? Mən deyim. Bax məsələn, gəl belə danışıq. Mən səslə işləyən adamam. Nə qədər ki televiziyada işləyirəm, o qədər də səslə işləyirəm. Yəni mənim keçən ilki səs tembrimlə bu ilki səs tembrimin arasında çox fərq var. Səs oturuşur, səs işlənilir. Sonra söhbət diksiyadan gedirsə əgər. Şəxsən mən bunu altını belə xətt çəkərək deyirəm ki, Azərbaycan teleməkanında mənim diksiyama irad bildirəcək heç teleaparıcı yoxdur. Hələ qalsın ki, adi tamaşaçı mənim diksiyama irad bildirsin. Mənim diksiyam çox təmizdir, çox səlisdir və bir rahatlıqla danışa bilən adamam. Və bundan da heç vaxt narahat olmamışam. Qaldı səs tembrimə. Şəxsən elə səviyyəli, çəkili insanlar mənim səsimdə rahatlıq tapırlar ki, o insanlar mənə bunu zəngdə vurub deyirlər, görəndə də deyirlər bu sözləri. Məclislərinə də dəvət edirlər. Yəni, bu adi bir tamaşaçının güya ki, bəyənmədi, güya ki, nəsə məndə bir səhv tutmağa çalışır. Axı, sənin heç səsdən başın çıxmır. Sən necə mənim diksiyamla, səs tembrimlə səhv tuta bilərsən? Bu şeylər mənə çatmır. Bunları sadəcə orada çox sağ olsun Ceyran əsgər qızı, jurnalist həmkarımız, o məni danışdırdı. Mən də o danışıqlardan bəzi insanların tanımayaraqdan çıxış etməsinin qarşısını almaq naminə bir az hissələri bölüşdüm. Düz eləm. Sən Vitali Kərimova səhifəsində var. Bir sual da verəcəm sənə, Yaşara yox. Bu sual həm Yaşara aiddir, həm də sənə aiddir. İstəmirəm çox belə ətraflı danışasınız. Niyə həzm eləmirlər? Məsələn, sizin bir arada iş birliyinizi, dostluğunuzu, ümumiyyətlə bir arada olmağınızı, belə deyək də. Bax, mən bir şey deyəcəm, Samir. Əslində, mən düşünürdüm ki, o artıq Instagram səhifəmdə paylaşdığım o videodan sonra bu barədə ümumiyyətlə heç vaxt, heç kimin yanında danışmayacam. Hər kəsin verdiyi sualı cavabsız bıraxacam. Amma bugün bu canlı yayım olduğuna görə və nəzərə alsaq ki, sənin verilişinə dünyanın bir çox ölkələrində tamaşa edirlər, baxırlar. Eyni zamanda Azərbaycanın bütün bölgələrində məsələlərlə o qədər maraqlı adam deyirəm. Bir daha bu barədə danışmaq istəyirəm. Yəni, mənim bu həyatda itirəcəyim, çəkinəcəyim, geri duracağım bir şey yoxdur. Allahdan başqa kimsədən də qorxum yoxdur. Mən öz həyatımı, mənə necə rahatdır, o cür yaşayıram. Yəni, Samirə rahat olacaq deyə həyatımı qurmamışam heç vaxt. Kimsə nəsə deyəcək deyə həyat yaşamıram. Mənə nə cür bugün xoşdursa, o həyatımı yaşayıram. Kimsə istəyir, tamaşa eləyir kənardan, buyursun, tamaşa eləsin, xoş seyirlər. Kimsə istəmirsə, xoş gəldin, izləməyə bilər məni. Mən istəmədiyim insanları izləmirəm. Söhbət istəməməkdən getmir. Sənə kimsənin həyatı maraqlı deyilsə, izləmə, baxma, görmə və əsəbləşmə bundan. Əgər sən mənim Yaşarla iş birliyimdə narahatlıq keçirdirsənsə, əzizim, niyə məni izləyirsən? O insanlar, əgər deyək ki, Yaşar üçün narahatlar, heç Yaşarı izləmir, məni izləyir, amma bütün günü iynəliyir. Hesab eləyir ki, iynəliyir. Yəni, sənin orada nəsə yazmağın mənə narahat eləmir. Allaha çox şükür. Yaşarı mənim ailəm tanıyır, oğlum tanıyır, qardaşım tanıyır, anam da tanıyır. Yəni, ailə üzvlərim, nəslim, köküm tanıyır. Hətta bəlkə mənim ailə üzvlərimdən elə insanlar var ki, məndən çox Yaşarı istəyirlər. Eynən də Yaşarın ailəsi məni o sayədə tanıyırlar. Bu mənə elə gəlir ki, orada o müsahibədə çox geniş bir müsahibə idi. Mən orada qeyd eləmişəm, əslində də onları Instagramda paylaşa bilmədim. Yaşar özü təsdiqləyə bilər ki, bizim aramızda olan bütün davalarda, münasibətlərin 90%-ində bizim barışmağımızın səbəbkə Yaşarın anasıdır. Çünki o bizim odun üstünə su səpir və biz dalaşanda bizi barışdırır və hər dəfə də mən bunu deyirəm, hər dəfə də mən səhv olsam belə mənim tərəfimi saxlayır. Yaşarın yanında heç mənə demir ki... Bravo, o xanımı öpürəm. Öpürəm əllərindən. Gözəl anamızı. Bəli, belə də olmaq lazımdır. Doktor, belə şeylər adamı xəstələndirir də. Bizim doktorun əlaqə telefonunda təqdim eləmişik, qurban zəhmət olmasa, sonda təqdim edək. Bütün növ xəstəliklərdən müalicə, müayinə olunmaq istəyirsinizsə, güvənə
bilərsiniz. Necə ki biz güvənmişik, necə ki biz proqramımızda hər gün həftədə bir dəfə dəvət edirik, siz də güvənə bilərsiniz. İnanıram ki şəfa taparsınız. Sabah görüşmək ümidi ilə hər üçünüzə təşəkkür edirəm. Yaşar ifanız olsun. Sabah görüşərik. Səni sevmişəm Sadəcə bil istədim Gözüm qalıb yollarda Gəlişini gözlədim Təkcə səni sevmişəm Gəlişini gözlədim Darıxdım sənin üçün İnkar edə bilmərəm Mən sənin həsrətindən Yaşayaram dinmərəm Darıxdım sənin üçün İnkar edə bilmərəm Mən sənin həsrətindən Yaşayaram dinmərəm Həsrətindən yaşayaram, dinmərəm Darıxdım sənin üçün İnkar edə bilmərəm Mən sənin həsrətindən Yaşayaram, Sənin həsrətindən yaşayaram dinmərəm